2013-cü ilin ilk həftəsində xoş gördük sizi. Şayəli, təlaşlı və biraz da ehtiyat etdiyimiz 2012-ci ili nəhayət ki geridə qoyduq. İndi yeni ildə yeni arzularla və pozitiv enerji ilə işə və yaşamağa başlamağın zamanıdır. Elə xəbərmənlər də bu həftə fəallıq nümayiş etdirib və gördüklərini çəkərək həm internet ünvanımıza göndəriblər, həm də Facebook səhifəmizdə bizimlə paylaşıblar. Bunlar nədən ibarətdir? Bunu bilmək üçün sizi anonsa baxmağa dəvət edirəm. Az sonra yenidən bir yerdə olacaq. Paytaxtda yeni ili qeyd edən gənclər. Türkiyənin Adıyaman şəhərindən Azərbaycanlılara təbrik. Gəncədə qorunmayan qoruq ərazisi. Meşələrdə kəsilən ağaclar. 31 dekabr tarixində paytaxtda əsl vur çatlasın olub. Yeni il və Dünya Azərbaycanlılarının Həmrəylik günü münasibəti ilə Dənizkənarı Milli Parkda bayram atəşfəşanlığı da insanların marağına səbəb olub. Bu görüntüləri izləmək üçün isə yüzlərlə insan Dənizkənarı Milli Parka üst tutub. Bayram əhval-ruhiyyəsi təkcə bulvar ərazisində deyil, həmçinin digər yerlərdə də yaşanıb. Məsələn, 28 may istiqamətində gənclər yeni ili rəqs edərək qarşılayıblar. İndi xəbərmən İlhamın Facebook səhifəmizdə bizimlə paylaşdığı həmin görüntüləri sizə təqdim edirəm. Türkiyənin Adıyaman şəhərindən olan və hər verilişimizdən sonra öz fikirlərini bizimlə paylaşan Fatih Özçatmaqçı bu dəfə dostlarını başına yığaraq Dünya Azərbaycanlılarının Həmrəylik günü və yeni il münasibəti ilə Azərbaycanlılara təbrik etmək üçün qısa bir video sujet hazırlayıb. Buyurun, birlikdə izləyək. Azərbaycan halkının yeni ilini kutlayırıq. İndi arkadaşlarımız Azərbaycan halkına armağan ettiği mahnıyı söyleyecek. Ufuk arkadaşımız ve Mahmut arkadaşımız dinleyelim. Sen de tek sevgilim aklıma düştün, nazen de sevgilim yadıma düştün. Sen de tek sevgilim aklıma düştün, nazen de sevgilim aklıma düştün. Sen de tek sevgilim aklıma düştün, nazen de sevgilim yadıma düştün. Bir daha təbrikə görə xəbərmən Fatihə və onun dostlarına təşəkkür edirəm. Moskvalılar isə yeni ili hər zaman olduğu kimi fərqli formada qarşılamağa çalışıblar. Belə ki, 21 dərəcə şaxta olmasına baxmayaraq onlar yaxınlıqdakı göldə üzməyə başlayıblar. Əslində bunu sözlə izah etmək bir o qədər də asan deyil. Ona görə də sizi videoya heç bir şərh olmadan baxmağa dəvət edirəm. Görüntülərə görə isə xəbərmən Akşinə təşəkkürlər. Потому что он в боксе, можно снимать до 60. Сели.
Bayram günləri təkcə xoş deyil, həm də təəssüf doğuran hadisələr də yadda qalıb. Saatlı rayonunun mərkəzində qurulan yeni il ağacının od tutub yanmasını təəssüf doğuran hadisələr sırasına əlavə etmək olar. Hadisənin baş verdiyi anı öz mobil telefonuna köçürən xəbərmən Hasil isə bu yanğının nədən baş verdiyini yazmayıb. Buyurun, kadrlara baxaq. Konnektör yanır. Paytaxtın bir neçə istiqamətində isə avtomobillərdən istifadə edən sürücülər bayram günlərini daha çox tıxaclarla yadda saxlamaq məcburiyyətində qalıb. Belə tıxaclara isə ən çox paytaxtın 20 yanvar dairəsində Neftçilər prospektində İçərişəhər istiqamətində rast gəlinib. Xəbərmən Samir isə Azadlıq metro stansiyası yaxınlığında olan avtomobil tıxacının video görüntüsünü bizimlə paylaşır və belə bir şərh yazıb ki, o məhz bu avtomobil tıxacında yarım saata qədər gözləmək məcburiyyətində qalıb. Söhbət nəqliyyat vasitələrindən düşmüşkən xəbərmən Fuadın bizimlə Facebook səhifəmizdə paylaşdığı fotonu sizə təqdim etmək istəyirəm. Gördüyünüz bu şəkli xəbərmən harda çəkdiyini yazmasa da belə bir şərh qeyd edib ki, bəzi sürücülər hələ də dərk edə bilmir ki, bu dayanacaqlar onların avtomobilləri üçün deyil, sərnişinlərin dayanaraq avtobus gözləməsi üçün nəzərdə tutulub. Çox yaxşı olardı ki, avtomobillərdən istifadə edənlər onları harda saxladıqlarına diqqət etsinlər. Çünki bu cür vəziyyət həm sərnişinlər həm də sərnişin daşıyan nəqliyyat vasitələrinə təhlükə yaradır. Digər fotonu isə Sahil qəsəbəsində yaşayan xəbərmən Nərgiz bizə göndərib və belə bir şərh yazıb ki, bayram bitdi, amma gördüyünüz bu zibilxanalar hələ də təmizlənməyib. Yaxınlıqda yaşayan sakinlərin istifadə etdiyi yeganə yolun üstündə toplanıb qalan bu zibil təpəciyi hər halda səhər çağı görmək üçün heç də xoş mənzərə deyil. Üstəlik, gərək buradan keçəndə ehtiyatı da əldən verməyəsən. Buna səbəb isə özünə yem axtarmaq üçün bu zibilxanalara üst tutan itlərdir. Baxmayaraq ki, qəsəbənin mərkəzi yollarında bir neçə yer zibilliklərdən təmizlənib, amma deyəsən buranı heç görən də yoxdur. Xəbərmən bu fotonu Sahil qəsəbəsində 319 saylı orta məktəbin yaxınlığında lentaldığını yazıb. Ümid eləyək ki, bu problemi artıq aidiyyatı qurumlar gördü və tez bir zamanda işə başlayarlar. Suraxanı rayonunun Yeni Suraxanı qəsəbəsində Dağüstü məhəlləsində müşahidə edilən problemin fotosunu isə xəbərmən Tahir bizimlə paylaşıb və o da belə bir şərh yazıb ki, artıq bir ilə yaxındır ki, bu küçədə yeni kanalizasiya xətləri çəkilməsi adı ilə qazıntı işləri aparılıb, amma sonradan bu iş yarımçıq saxlanılıb. Elə ona görə də indi hər dəfə yağış yağanda belə xoşa gəlməz mənzərə ortaya çıxır. İndi də nə kanalizasiya xətti çəkən var, nə də yolları düzəldən. Yayın istisindən qorunmaqda meşələr əvəzsiz rola malikdir, amma bəzi insanların bu meşələrdəki ağacları öz məqsədləri üçün kəsməsi meşəliklərin tədricən azalmasına səbəb olur. Təbii ki, bu da zaman-zaman öz acı fəsadlarını törədə bilər. Ölkənin şimal bölgəsində meşələrdə baş verən qırıntı hallarını isə bizə xəbərmən Rauf öz video süjetində göstərəcək. Buyurun, birlikdə baxaq. Ölkədə hərəyə bir ağac əkək kampaniyası getdiyi bir vaxtda şimal bölgəsində bu proses əksinə aparılır. Belə ki, bölgədə meşə sahələri qanunsuz olaraq qırılır. Bununla da ekologiyaya ciddi ziyan vurulur. Bu isə öz növbəsində sağlamlığımıza balta salınması deməkdir. Xüsusilə Quba və Qusar rayonlarında bu kütləvi hal alıb. Hər il bu rayonlarda yüzlərlə ağac qanunsuz olaraq qırılır. Kadrlardan da aydın göründüyü kimi, bu ərazilər meşədənsə daha çox boş sahəyə bənzəyir. İndi talanı xatırladan bu ərazi əslində bir neçə ay əvvəl sıx meşəli idi. Təəssüfləndirici hal odur ki, belə faktlar bölgədə saysız dərəcədədir. Belə getsə, yaxın gələcəkdə şimal bölgəsini böyük səhraya çevrilmə təhlükəsi gözləyir. Təbii ki, bu kimi xoşa gəlməz faktlara son qoyulmazsa. Rauf Əhmədov, ANS Xəbərmən.
Həftə paytaxt Bakıda qəzasız ötüşmədi. Paytaxtın Koroğlu metro stansiyası yaxınlığında yük avtomobili asma körpüdən aşıb. Nəticədə bir nəfər sürücü xəsarət alıb. Hadisəni isə Slavik lentala bilib. Gəncədən olan xəbərmən Elnur isə qoruq elan edilən, amma heç də qorunmayan bir ərazinin hazırki görüntülərini lentə alıb və bizə göndərib. Söhbət isə qoruq elan edilən ərazinin indi zibilxanaya çevrilməsindən gedir. Kadrları izləyək. Ümid edirəm ki, aidiyyatı qurumlar qoruq ərazisinin bugünkü vəziyyəti ilə tanış oldu və bu tez bir zamanda aradan qaldırılar. Mobil telefonların müsbət tərəfləri haqqında hər kəs məlumatlıdır. Yəni, keçmişdə bir-birindən xəbər tutma və əlaqə saxlamaq yalnız məktub vasitəsilə mümkün idisə, indi bunu mobil telefonlar əvəz edir. Müasir dövrdə isə heç kimi mobil telefonsuz təsəvvür etmək mümkün deyil. Amma mobil telefonların da səhhətimizə vurduğu ziyan az deyil. 3 gənc mobil telefonlara zəng gələrkən şüalanmanın təsirini görmək və göstərmək üçün maraqlı bir addım atıb. Bunun nədən ibarət olduğunu bilmək istəyirsinizsə, kadrlara baxın. Make it 50. A grant, it works. No, like, no, 20. Okay, 20. It's not working. It's gonna work. Give it a second. Sugar. Come on. Oh, no! That's crazy. Oh, that's too. Futbol sevərlər, ekrana daha yaxın əyləşin. İndi təqdim edəcəyim görüntülər bir çox futbolçuların yalanlarını üzərə çıxan kadrlardır. Bir sözlə, futbol oyunları zamanı lentə alınan maraqlı anları izləmək istəyirsinizsə, buyurun. Belə, bugünlük də bu qədər. Siz də maraqlı hesab etdiyiniz və rastlaşdığınız hadisələri çəkin və bizə göndərin. Göndərin ki, sizin bildiklərinizdən və gördüklərinizdən hamının xəbəri olsun. Suallarınızı və hazırladığınız reportajları internet ünvanımızla yanaşı Facebook səhifəmizdə də gözləyirik. Bizə yazmağı unutmayın. Salamat qalın.